Aparıcı prodüser Tarık Əliyev yay tətili üçün Amerikaya yollanıb. Milli Az Axşam Az'a istinadən bildirir ki, səfər zamanı Tolikin başına iş gəlib. Səhhətində problem taşınan Əliyev xəstəxanalıq olub. Bununla bağlı prodüser özü məlumat yayıb. Həyatımda ilk dəfə sağlamlığımın önəmli olduğunu anladım. Xəstəxanaya getdim. Bura düşmə səbəbim New York'da şəkərimin yüksək olmasının ortaya çıxması oldu. Hospitalda mənə göstərilən istiqayğıya həkim peşəkarlığına görə 5 saata yaxın yanımda olan Sevil xanıma təşəkkür edirəm. 15 gündür özümdə qəribə bir hal oldu. Yalan olmasın gündə 4-5 litr su içirdim. Elə su içmək istəyirdim. Dilimin üstü yandırırdı, elə bil istiot vurublar. Biraz gəzirdim, halsız olurdum. Burada ölçdülər və nəticədə, deyə Tolik paylaşımında qeyd edib.